Her ömür romandı, uzun ya kısa. Şirin sevgiləri, acı səhvləri. Sənin yaşadığın bu romanınsa, nə çoxdur cırılan səhifələri. Burada ucucadır doğruyla yalan. Bəlkə bu romanı yazan naşıdır. Bu ağ varaqlarda ləkəsi qalan, ya dodaq boyası, ya göz yaşıdır. Çox da varaqlama bu romanı sən. Qəflətən 80 mək təhlükəsi var. Hansı varaqdasa bir də görəsən, hələ qurumayan qan ləkəsi var. Bu kimin qanıdır? Bu nə qandı, nədir? Kimin qatili sən, kimin cəlladı? Hələ batır barmağını, bir vur dilinə. Gör tanış gəlirmi bu qan? Dadı yox, tamı yox. Bu necə qandı? Hardan sızılıb bu varağa qan? Bir yox, sənin ömrün iki romandı. Biri Tanrı yazan, biri sən yazan. Tanrının yazdığı bu deyildi ki. Birdən ömrünə bax. 30 ildir ki, Tanrının yazdığı bu romanı sən körlaya körlaya ömür sürürsən. Bax o səhvlərə, yanlışlıqlara. Gör necə calanıb biri-birinə. Necə dostluqlara, tanışlıqlara. Sən nöqtə qoymusan bir gün yerinə. Gör necə qoşmusan sən bu romanda doğma feilləri yad isimlərə. Böyük sevgilərin keçib yanından uymusan yalancı təbəssüm. Nə deyir uzaqda səslənən azan? Nə deyir uzaqda səslənən azan? Deyirindən belə bu giley nədir? İstər Tanrı yazan, istər sən yazan. Hər iki romanın sonu eynidir. Amma sona gedən yolları başqa. Öləndə Tanrıya üzünü tut, de. Ey böyük romançı, məni bağışla. Öləndə Tanrıya üzünü tut, de. Ey böyük romançı, məni bağışla, məni bağışla.